Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Müharibənin bitdiyini ümid edən hər kəs Laçında nələrin baş verdiyinə baxsın. Hər keçən gün daha pis olacaq. Yeni Sabah az xəbər verir ki, bu barədə Ermənistanın Vatikandakı keçmiş səfiri Mikail Minasyan Facebook səhifəsində yazıb. Qarabağdakı məğlubiyyətə görə Başnazir Nikol Paşinyanı ittiham edən sabiq diplomat bildirib. Aydındır ki, cəmiyyət idarə olunur və Nikolun tələsinə düşüb. Hadisələrə reaksiya verdikdə isə müvafiq olmur ya da gecikmə baş verir. Yenə də Nikolizmin tələsinə düşən insanlar kapitulyasiyadan sonra ölkənin yarı insanlar tərəfindən idarə edilməsinə qərar verdilər. İndi 10 noyabrda olması lazım olan bir konsensus artıq formalaşmaqdadır. Konsensusa görə Nikol və onun dəstəsi ölkənin başında ola bilməz. Kapitulyasiyadan sonra bugünə qədər hələ də ərazilərin verilməsinə davam edirlər. Hətta buna bəyanata nəzərdə tutulmamış ərazilər də daxildir. Bununla hər şeyi qorlayaraq gələcəyimizə mina düzürlər. Əgər erməni tərəfi məğlub və acınacaqlı cahil deyil, xəritəyə az çox bələd olan mərhəmətli nümayəndə təqdim etsəydi, soldakı biabırçılığın qarşısını almaq mümkün olardı. Ancaq bunlar yerindən tərpənmədi. Sol yatağını itirdi. Bu yalnız başlanğıcdır. Müqavilədə Laçın yolu boyunca 5 kilometr genişlikdə olan dəhliz haqqında yazılır və bu dəhlizdə erməni əhalisi və yaşayış yerlərinin köçürülməsi barədə bir söz deyilmir. Ancaq anlaşılmaz avtoritet sahibi olan Nikol və Facebook klonu, qeybətçi Arayk Arutyunyan yol boyu kəndləri boşaltmaq əmri verir. Müharibənin bitdiyini ümid edən hər kəs Laçında nələrin baş verdiyini izləsin. Daha pis şeylər olacaq. Nikol Paşinyanın ölkə başında durduğu müddətdə biz məğlub olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan Dağlı Qarabağda hərbi əməliyyatların dayandırılması barədə, üçtərəfli bəyanatın imzalanmasından əvvəl Rusiya prezidenti Vladimir Putinlə danışıqlar barəsində öz versiyasını açıqlayıb. Yeni Sabah Azriya Novosti istinadən xəbər verir ki, bu barədə o öz Facebook hesabında yazıb. Mən Rusiya prezidenti Vladimir Putinə zəng etdim. O mənə dedi ki, onun fikrincə razılaşma Rusiya təkliflərinə uyğun olmalıdır. Yəni status məsələsi təxirə salınmalı, rayonlar Azərbaycana qaytarılmalı və əraziyə Rusiya sülh məramlıları yerləşdirilməlidir. Mən isə dedim ki, sülh məramlılar keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin və Laçın dəhlizinin sərhədləri boyunca yerləşdirilməlidir. Ertəsi gün Putin zəng edib Azərbaycan prezidenti İlham Əliyevin Hadrut və Talışdakı işğaldan azad olunmuş mövqelərdən çəkilmək niyyətində olmadığını və faktiki təmas xətti boyunca sülh məramlıların yerləşdirilməsinə razı olduğunu söylədi. Paşinyan əlavə edib ki, erməni tərəfdə Azərbaycanlıların Şuşaya qayıtması ilə bağlı öhdəlik götürməli idi. Bu şəkildə atəşkəsə razılaşa bilməzdim. Çünki Hadrut məsələsi ilə razılaşsam da, Şuşanın Azərbaycana qaytarılması məsələsini təsəvvür etmədiyimi bildirdim. Rusiya prezidenti bu fikrimi eşidəndə çox təəccübləndi. Ermənistan baş nazirinin sözlərinə görə, problem bu vəziyyətdə Şuşada Azərbaycanlı əhalinin sayının 90%-i keçməsi və Xankəndiyə gedən yola nəzarət edəcək olmaları idi. Noyabrın 11-də Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akarla Rusiyalı həmkarı Sergey Şoygu arasında Qarabağda monitoring üzrə mərkəzin yaradılması haqqında imzalanmış memoranduma uyğun olaraq iki ölkə arasında əlaqələr davam edir. Oxu24.com Anadolu Agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin nümayəndəsi Pınar Karanın bəyanatında deyilir. Nazirliyin nümayəndəsi qeyd edib ki, Azərbaycan ordusu sentyabrın 27-sində başladığı əks hücum əməliyyatı çərçivəsində Cəbrayıl, Füzuli, Hengilan və Qubadlı rayonlarını, kənd və qəsəbələri, strateji yüksəklikləri azad edib. Noyabrın 10-da nail olunmuş üçtərəfli razılıq çərçivəsində digər iki rayon Azərbaycana qaytarılıb. Azərbaycan ordusu noyabrın 25-dən Kəlbəcəri minalardan təmizləyir. Dekabrın 1-dən işğal altındakı Laçın rayonu da Azərbaycana qaytarılacaq. Qara vurğulayıb ki, Türkiyə bütün imkanları ilə Azərbaycanı onun haqlı mübarizəsində dəstəkləməyə davam edəcək. Rusiya sülh məramlılarının növbəti karvanı Rusiya-Azərbaycan sərhədindən keçərək Xankəndinə gəlib. APATASA istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, noyabrın 28-də sülh məramlılardan ibarət şəxsi heyət, avtomobil və xüsusi nəqliyyat vasitələri, habelə digər maddi texniki təchizat vasitələri Rusiyadan qatarla Azərbaycana yola salınıb. Sözü gedən hərbi təchizat vasitələri və yüklər noyabrın 29-da Bərdə dəmir yolu stansiyasına çatıb. Daha sonra Azərbaycan hərbi polisinin müşayiəti ilə Xankəndiyə gətirilib. Azərbaycan Müdafiə Nazirliyinə istinadən bildirilib ki, hazırda bütün təmas xətti boyunca atəşkəs müşahidə edilir. Ermənistanın ikinci prezidenti olmuş Robert Kaçaryanın ofisinin rəhbəri Viktor Sagamanyan ölkənin baş naziri Nikol Paşinyanın Facebook səhifəsində bugünkü iki yazısı ilə əlaqədar bəyanatla çıxış edib.
Redaktor AS xəbər verir ki, bu barədə Ermənistan mediası xəbər yayıb. Paşaryanın ofisinin rəhbəri bildirib ki, baş nazir əvvəlki kimi xalqı aldadı. Paşinyanın bugünkü iki yazısı haqqında o həmişəki kimi yalan danışır. Daha ətraflı növbəti həftənin gedişatında şərh edəcəm. O sosial şəbəkədə yazıb. Yoluxma sayının artmağa doğru davam etməsi sərt tədbirləri qaçınılmaz edəcək. Son Feber azın trendə istinadən məlumatına görə, bunu təbibin infeksiya xəstəlikləri üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev deyib. Onun sözlərinə görə, bir çox ölkələr yoluxma sayının artmasında görə sərt tədbirlərə, məhdiyyətlərə gedirlər. Bütün ölkələrin çarpayı sayı, tibbi personalın sayı məhduddur. Vətəndaşlar dərk etməlidir ki, maska qoruyucu vasitədir. Maska taxmaqla təkcə özünü deyil, ailəsini, yaxınlarını da qorumuş olur. Maskadan istifadə və digər karantin qaydalarına əməl etməyin məsuliyyətini hər bir vətəndaş hiss etməlidir. Onun sözlərinə görə, artıq virusdan təkrar yoluxma halları da təsdiqlənib. Buna görə də virusdan sağalan insanlar arxayınlaşmamalıdır. Belə böyük faciənin baş verdiyi hər bir ölkədə yalnız bir həll yolu var. Buna səbəb olan hökumət getməlidir. Report xəbər verir ki, bunu Ermənistan prezidenti Armen Sarkisyan Moskvadakı erməni icması ilə görüşdə bildirib. Onun sözlərinə görə, əgər siyasətçi güclüdürsə, yenidən iqtidara qayıda bilər. Sivil bir yol var erkən seçkilər, müvəqqəti milli birlik hökuməti yaratmaq. Bu o demək deyil ki, müvəqqəti hökumətdə hər bir partiyanın öz naziri olmalıdır. Hökumət hörmətli şəxslər tərəfindən qurulmalıdır. Bu hökumət yeni seçkilərə qədər 6 ay və ya 1 il xalq yenidən mandatı hansısa siyasi qüvvəyə təhvil verənə çalışmalıdır. O bu dövrdə konstitusiyanı dəyişdirərək referendum keçirmək lazım olduğunu da əlavə edib. Sarkisyan hesab edir ki, parlament, hökumət və prezident institutu arasında tarazlıq olmalıdır. İnanıram ki, parlament ölkəsi olaraq qalsaq da prezident xalq tərəfindən seçilməlidir. Ölkəmizdə bütün postlar parlament tərəfindən təyin olunur, amma tarazlıq haradadır? Ermənistan prezidenti hesab edir ki, ölkədə böhranın olub-olmadığını meydandakı etirazçıların sayı ilə qiymətləndirilə bilməz. Meydanda ümumiyyətlə kimsə olmasaydı, bu heç bir böhranın olmadığı demək olardı. Ətrafa baxın, hamımız böhran vəziyyətindəyik. Bu bir ölkənin və ya bir dövlətin deyil, bir millətin insan hüquqları, psixoloji, maliyyə, iqtisadi, humanitar böhrandır. Bütün ermənilər Qarabağa qayıdacaq. Bəziləri Ermənistanda qalacaq, kim onların qayğısına qalacaq? Çinli tədqiqatçılar yeni növ koronavirusun Hindistan və ya Pakistandan qaynaqlandığı ilə bağlı versiyasını təqdim ediblər. Redaktor Azın məlumatına görə bu barədə daily mail məlumat verir. Bildirilir ki, alimlər virusun 2019-cu ildə istilər və quraqlıq şəraitində heyvandan insana keçə biləcəyini istisna etmirlər. Glasgow'dan olan alimlər isə Çinli həmkarlarının məlumatlarını təkzib edirlər. Onların fikrincə, müəlliflər Çində açıq şəkildə görünən və virusun oradan yayılmasını göstərən mövcud epidemioloji məlumatları görməməzlikdən gəliblər. Biz işğaldan azad olmuş Qarabağda rekonstruksiya işləri aparmayacağıq. Biz sıfırdan inşa ediləcək bir bölgə yaratmalıyıq. Onun infrastrukturundan başlamış onun iqtisadiyyatına qədər hər şey yenidən başlamalıyıq. Bu start xəttində köhnə və haldan düşmüş iqtisadiyyat üzərində nəsə inşa edilməyəcək. Heç nəyi olmayan bir yerdə yeni iqtisadiyyat qurmalıyıq. Aradan başlanma sualında bizim konseptual yanaşmamız olmalıdır. Birinci, atmalı olduğumuz addım 27 il ərzində Qarabağda dağıdılmış iqtisadiyyatın söhbətlərinə qayıtmalıyıq. Ziyan vurulmuş və illərlə davam etmiş bu dağıntıların iqtisadi miqyasını geri almaq haqqında düşünməliyik. Bizim Ermənistan dövlətindən etdikləri bu işğalçılıq nəticəsində iqtisadi təzminat davası açmalıyıq. Bunu isə haradan başlamalıyıq sualına gəlib işilib qalmamalıyıq. Qarabağda işlərə start verməmişdən öncə biz bu illər ərzində ölkə iqtisadiyyatına dəymiş zərərləri qruplaşdırıb beynəlxalq məhkəmələrə daşımalıyıq. Onu məhkəmə predmet edəndən sonra burada quruculuq işlərinə start verməliyik. Mənim bir iqtisadçı kimi düşüncəm bundan ibarətdir ki, biz burada iki fəaliyyəti əlaqələndirməliyik. Daha doğrusu iki istiqamətli suala cavabı özümüz üçün müəyyənləşdirməliyik. Beynəlxalq hüququn bu istiqamətdə tələbi və ona müraciətin formalarını müəyyənləşdirməli. İqtisadiyyatdan başlamış insanların mənəvi-psixoloji durumuna vurulmuş zərərlərin hesablanması metodologiyasını müəyyənləşdirməli. Beynəlxalq hüquqa görə zərərin ödəmə formaları beynəlxalq aləmin öz dili və üslubu var. Beynəlxalq hüququn isə özünün istinad edə biləcəyi müddələr və hüquqi açarlar var. Beynəlxalq hüquqla vurulmuş zərərin ödənməsini aydın olaraq təsbit edir. Beynəlxalq hüquq zidd əməllərə görə dövlətlərin məsuliyyətləri adlı sənədin 31-ci maddəsində göstərilir ki, məsuliyyət daşıyan dövlət vurduğu zərəri ödəməlidir. Daha sonra isə bu hüququn 34-cü maddəsində zərərin formaları təsbit olunur. Yenə də beynəlxalq hüquq istinad etsək, məlum olacaq ki, dəymiş zərərin ödənmə forması kimi əsasən 3 formada mümkün ola bilər: restitusiya, kompensasiya və satisfaksiya.
Restitusiya əsirlikdə saxlanılan həmvətənlərimizin azad edilməsi, orada vaxtilə yaşamış vətəndaşlara, onlara məxsus əmlakının qaytarılması, həmin bölgələrlə bağlı vaxtilə qəbul edilmiş qərarların ləğv edilməsi kimi çoxsaylı kompensasiya formasıdır. Kompensasiya bölgəyə vurulmuş ziyanın maddi qarşılıq əvəzində ödənməsi forması hesab olunmaqla indiyə qədər əldən verilmiş ziyanları da əhatə edir. Satisfaksiya dövlət olaraq qarşı tərəfdən üzr istəməsi və etdikləri əmələ görə məsuliyyət daşımış şəxslər haqqında hüquqi ölçü götürməsini özündə ehtiva edir. Bu ödəmə formalarından istər ayrılıqda, istərsə də bir yerdə tətbiq edilə bilər. Bu maddə BMT-nin 16.12.2005 tarixdə qəbul edilmiş beynəlxalq hüququn və insan hüquqları içərisində beynəlxalq normaların pozulmasına dair qətnaməsində qeyd edilir. Qarabağa görə Azərbaycana dəymiş zərər, dəymiş zərərlərin təsnifatı çox vektorludur. Ən dəyərli resurs olan vətəndaşlarımızın həyatlarına, psixologiyalarına dəymiş ziyanlar, sənaye, aqrar sektora və ümumilikdə istehsala dəymiş ziyanlar, ekologiyaya vurulmuş ağrımıza yaralar və onların təsirlərinin qiymətləndirilməsi, dağıdılmış infrastruktura dəymiş milyardla ziyanlar və s. Biz işğal altında olan Ermənistana təzminat davası açmalıyıq. BMT 2000-ci ildə yaydığı hesabatına görə bu müddət ərzində Azərbaycana 53,5 milyard dollar həcmində zərər dəymişdi. Söhbət yalnız 7 il ərzində ölkəmizə dəymiş zərərdən gedir. Torpaqlarımızın işğaldan azad olunduğu 2020-ci ilə qədər olacaq hesablamalarda deməli, bu ölkələrimizin miqyası daha böyük olacaq. Dünya təcrübəsində həm dövlət arası, həm də vətəndaş müharibələri zamanı dəymiş iqtisadi zərərin çeşidli yollarla hesablanması metodları var. Hörmətli həmkarım Qubad bəyin təklif etdiyi metodlar sırasında sintetik kontrol metodu var. Bu metodun tələblərinə görə işğal altında olan bir rayonun əhali sayı, ümum daxili məhsul və digər parametrlərinə uyğun gələn Azərbaycanın tərkibindəki bir rayonla müqayisə edib, müəyyənləşdirilir ki, bu rayonun illik gəliri nə qədər olub. Və sonda həmin rəqəmi 27 ilə vurmaqla bu rayona vurulmuş iqtisadi zərərləri hesablamaq olar. Bu hesablama nəticələr əsasında müəyyən olunsa ki, həqiqətən Ermənistan Azərbaycanı 10 milyardlarla ölçüləcək həcmli kompensasiya ödəməlidir. Onda xarici borcu ümum daxili məhsulun 60%-i keçən, valyuta ehtiyatları 2,6 milyard dollar həcmində olan dövlət bunu necə ödəyə biləcək? Ən çətin və aktual sual da elə budur. Bu yollardan biri də kontribusiya yoludur. Müəyyən dövrlərdə sülh sazişindən sonra dəymiş zərərin həcmi hesablanarkən onu ödəyə bilməyən qarşı tərəf maddi ekvivalent kimi ona məxsus əraziləri mübadilə predmeti kimi təklif edə bilər. ABŞ 1803-cü ildə Luiziana ştatını Napoleon Bonapartdan satın alaraq hər hektar ərazi üçün cəmi 7 sent ödəmişdi. Azərbaycan da ona dəymiş zərər müqabilində torpaq da istəyə bilər. Biz o zaman Zəngəzuru seçərik. Zəngəzurun qaytarılması həm kompensasiya forması olmaqla, həm də tarixi ədalətsizliyin təntənəsi ola bilər.